Dünyanın bütün çiçeklerini getirin mənə. Dünyanın bütün çiçeklerini deyirəm. Bütün çiçeklerini getirin buraya. Öğrencilerimi getirin buraya. Qaya diblərində açmış zambaqlara benzer. Bütün köy çocuklarını getirin buraya. Son bir ders vereceğim onlara. Son şarkımı söyleyeceğim. Getirin ve sonra öleceğim. Anaların balasısan, balaların atasısan. Vətən deyib, içimizdə böyüklüyümüz sevgisən. Hər tərəfdə dalğalanan Cəbrayıla, Füzuliyə, Qubadlıya, Zəngilana, Kəlbəcərə, Şuşaya sancılan, qanınla qırmızıya boyadığım bayrağımın azadlıq rəmzisən, şəhidim. Dünyanın bütün çiçeklerini deyirəm. Kır ve dağ çiçeklerini istəyirəm. Qədərləri mənə bənzəyən, yalnızlıqda açarlar, kimsə bilməz onları. Geniş ovalarda kaybolar qoxuları. Yurdumun sevgili ve adsız çiçəkləri. Hepinizi istəyirəm, gəlin görün məni. Torpağı nasıl örtersiniz? Öylece örtün beni. Dünyanın bütün çiçeklerini deyirəm. Mən köy öyrətməliyəm, bir bağçavanam. Mən bir bağça suluyuram gönlümdən. Kimsə bilməz, kimsə anlamaz dilimdən. Nə gülər fışqırar çilələrindən. Qandır, həyatdır, əməkdir mənim güllərim. Qorxmadım, çiçək gətirin mənə. Dünyanın bütün çiçeklerini deyirəm. En güzellerini saymadım çiçeklerin. Çocukları, öğrencileri istiyorum. Yalnız ve çiləli hayatımın çiçeklerini. Köy okullarında açan gizli ve sessiz, o bakımsız ama kokusu eşsiz çiçek. Kimsə bilməyəcək. Səni, məni kimsə bilməyəcək. Səni, məni yalnızlıq örtəcək. Dünyanın bütün çiçeklerini deyirəm. Mən məzarsız yaşamaq diləyirəm. Ölməmək istəyirəm, yaşamaq istəyirəm. Yetiştiğim bağça yarıda kalmasın. Tarımar olmasın istiyorum, perişan olmasın. Beni bilse çiçekler bilir dostlarım.
Ne üçün yaşadığımı mən onlara söylədim. Çiçəklərdə açar mənim gizli arzularım, mənim gizli arzularım. Amir müəllim, sağ olun, siz həmişə bizim üçün dəyərli insan olmuşsunuz. Bundan sonra da el olacaqsınız. Sizi təbrik edirəm bir daha. Və ümid edirəm ki, siz öz elmi fəaliyyətinizi yerinizdə davam edərsiniz. Bizə hər zaman ehtiyacımız var, şagirdlərimizin sizə ehtiyacı var. Hər zaman sizdən məsləhət alacağıq. Həmişə sizdən öyrənmişik. Bundan sonra da öyrənməyə davam edirik. Sağ olun, sağ olun.